Paulun Timotiya 1-ci məktubu. Salamlar, yanlış təlim yayanlar haqqında xəbərdar ol. Rəbbin həvarı Paulun lütfu Paulun Timotiya verdiyi təlimatlar, dua və ibadət, imanlılar cəmiyyətinin rəhbərlərində axtarılacaq xüsusiyyətlər, yanlış təlimlərə aid öhdidlər, cəmiyyət daxilindəki fərqli qruplarla bağlı təlim, təlimatlar, mömin olmaq, Allah yolunda getmək, son öhdidlər və xeyir dua. Ay, mirə xilas qarnımız Allahının və ümidimiz olan Məsih İsa'nın əmrinə görə Məsih İsa'nın həvayrisi mən Pauldan imanda məni əsil oğul olan Timoteya salam. Ata Allahdan və Rəbbimiz Məsih İsa'dan sənə lütf və mərhəmət və sülh olsun. Yanlış təlimlərdən çəkinin. Makedoniya'ya gedərkən mən səndən xahiş etdim ki, məəfəstə qal və bəzi insanlar insanlara əmr et ki, yalan təlim yaymasınlar. Əfsanə və bitməz bəzənisə şeygərələri ilə məşğul olmasına çünki bu şeylər Allahın niyyətini imanla yerinə yetməsi üçün faydalı deyil. Axı nə boş məbahislərlə nə səbəb ola bilər. Bu əmrün məqsədi pak ürəkdən, təmiz vicdandan və iyasız imandan gələn məhəbbətdir. Bəzi adamlar isə bunlardan azara boşboğazlığa ə, qapıldılar, qanun müəllimi olmaq istəyirlər, amma nə söylədikləri sözləri, nə də üstündə durduqları mövzuları anlayırlar. Biz bilirik ki, kimsə qanunda qanunu qanuni şəkildə istifadə edərsə, qanun yaxşıdır. Bunu da bilirik ki, qanun zalə üçün deyil. Qanunsuzlar və itaətsizlər, Allahsızlarla günahkarlar, hər müqəddəs olmayanlar və Allahla əlaqəsi olmayanlar, ata və analarını öldürənlər, qatilər, əxlaqsızlar, kişibazlar, adam oğruları, yalançılar, andıb-bacanlar və sağlam təlimə zidd olan bütün başqaları üçün qoyulmuşdur də yarlıq mənbəyi olan Allahu mənə əlamət etdiyə izzətli müjdəyə görə belə o bu belədir. Allah mərhəmətlidir. Mənə qüvvət verən Rəbbimiz Məsih İsa-ya şükür edirəm ki, məni sadiq sayıb öz xidmətinə təyin etdi. Əvəllər ona küfr edən, ə, təqibçi və söyüşkən olduğum halda mənə mərhəmət edildi. Çünki nə etdimsə cahillik və imansızlıq üzündən etdim. Amma Rəbbimizin lütfü Məsih İsa də olan iman və məhəbbətlə birlikdə mənə bol-bol əhsan -bol edildi. Məsih İsa günahkarları xilas etmək üçün dünyaya gəldi. Bu sözə etibarlı və tamamilə qəbul olunmağa layiq sözdür. O günahkarlardan ən bətəri mənə, lakin ən bətəri olduğum halda mənə buna görə mərhəmət edildi ki, Məsih İsa sə mənim vasitəmlə hədisə səbrini göstərsə ona görə ki gələcəkdə ona iman edib əbədi həyata meyik olanlara mən nümunə olum Ə, əsərlərin padşahı Ölüməz, görünməz və bir olan Allah-a əbəde olaraq hörmət və izzət olsun. Amin. Oğlum Kimo, deyəvəc edən sənin haqqında söylənən peyğəmbərlik sözlərinə əsasən bu əmri sənə həvalə edirəm ki, bu sözlərə güvənərək yaxşı mübarizə aparasan, imana və təmiz vicdana sar olasan. Bəziləri təmiz vicdanlır, deyədir ki, imanlılar, imanlarını qəzaya uğrayan gəmi kimi batırdılar. Himennay və İskəndər də onlardandır. Küfrə etməməyi öyrənsinlər deyə onları şeytana təslim etdim xidmətdir. Xidmət anlayışı bir vəzifəni və ya əvəziyyəti deyil, bir fəaliyyəti ifadə edir. Ümumiyyətlə xidmət təlimə xidmət edilirkən verilir və təhsil vermək üçün nə təcrübəli şəxslər seçilir. İqtisadi cəmiyyətləri dövründə xabə, rəhbərlik xidmətini cəmiyyətin aid olduğu yerin xalqından biri tərəfindən və növbə ilə edilirdi. Rəhbərlik həmçəkoxlu tərəfdaşlıqla həyata keçirilir və səlahiyyət xidmətindən sonra gəlir. Yeni şəxslər əvvəl xidmət edir. Yeni şəxslər əvvələ xidmət dedir. Sonra cəmiyyət tərəfinin təqdim təyinlənirlər. İnsan məcəlləkməz üçün bir nümunədir. Xidmət hər vaxt fədakarlıq istərir. Xidmət edərkən çəkilən çətinlik və əziyyətlər xidmətin bir hissəsidir. Etibarlılıq xidmət edəcək şəxslərin seçilməsində əhəmiyyətlidir. Əhdəcədidə görə yalnız müəyyən bir qrup deyil, bütün məsəhkilər xidmət etməyə çağırılmışdır. Xidmət ictimai edir və bölüşdürülə bilər. İmanlar cəmiətində hər kəs öz tutduğu mövqeyə, vəzgeyinə və ənam, ənamlarına görə xidmət edir. İya nə vermək imanların ehtiyaclıları nə təmin etmək kimi hərəkətlər də bir xidmətdir. Xidmət edənlər üçün əsas amil dua və Allahın sözüdür. İmanlılar cəmiyyəti olaraq da başqalarına xidmət etməyə borcludurlar. Bunu edərkən xilas mücizəsi gətirmək amilini də əsas saymırdılar. Çünki məqsəd həm insanlara maddi baxımdan kömək etmək, həm də insanlara əsl və, və əbədi həyat ehtiyaclarına olan Allaha yaxınlaşdırmaqdır. Xidmət hər zaman Allahın gücüylə həyata keçir. İmanlılar xidmətləri ilə Allahın izzətini əksəddirir. Rəbb xidmət edənə şərəfləndirir. Xidmət edənlər etdiklərinin nəticələrini sonra rə sonda Rəbb insanın hökm ta taxtının qarşısında görəcəklər. Dua və ibadət hər şeydən əvvəl xahiş edirəm, möminlik və ləyaqətlə sakit və rahat ömür sürməyimiz üçün bütün insanlar, o cümlədən paşalar və hakimiyyət sahibi olanlara hamısı üçün yalvarış, dua, vəsaitət və şükürlər edəsin. Çünki bu yaxşıdır və yaxlaşarımız Allahı razı salır. O bütün insanların filas olub həqiqəti dərk etməsini istəyir. Çünki bir Allah və Allahla insanlar arasında bir vasitə ə vasitəçi vardır. O insan olan Məsih İsadır. O hamını satın almaq üçün özünü fidyə verdi və bu da müənessib vaxta edilən şahadətdir. Mən də həmin şahadətin vaizə və həvarisi təyin edildim. Yalanı deyil, həqiqəti söyləyirəm. Başqa millətlərə iman və həqiqət öyrədən müəllim oldum. Buna görə istəyirəm ki, kişilər qazablanmadan, mübahisə etmədən hər yerdə müqəddəs əllər qaldırıb dua etsinlər. Qadınlar da ə, ədəbli, görkəmli, abırhəyya və aql, kamalla bəzənsinlər, dəbdəbəli saç düzümü ilə, qızıllarla, mindibarlarla və yaxud bahalı paltarlarla deyil, mömin olduqlarını bəyan edən qadınlara yaraşan tərzdə xeyirli işlərlə bəzənmələrini istəyirəm. Qadın sakitlik və tam bir təvəllüdlük içində öyrənsin. Qadının öyrədib kişiyə ağalıq etməsinə izin vermirəm. Qadın sadiq olsun. Çünki ilk yaradılan adam oldu, sonra həvva aldadılan da adam deyil, qadın aldadılıb əmri pozdu. Amma qadın bu doğuşla xilas olacağı bir şərtlə ki, aql, kamillə, imanda, məhəbbətdə və müqəddəslikdə yaşamğa davam etsin. İmanlılar cəmiyyətin başçıları bu sözü etibarla da kim cəmiyyətdə nəzarətçi olmaqcan atırsa, xey xeyirli iş arzu edir. Nəzarətçi noksansız, tək arvadlı olaraq ona sadiq, ayiq ağıllı, kəmallı, ədəbli, qonaq pərvər olmalı, öyrətməyi bacarmalıdır, şərab düşkünü olmamalı, zorrakı deyil, mülayim olmalıdır. Davakar və pulpərəs olmamalıdır, öz evini, yaşlı idarə etməli, tam bir ləyaqətlə uşaqlarını öz təbəli ilə saxlamaqmalıdır. Öz yaxşı evini idarə edə bilməyən Allahın cəmiyyətinin qayğısına necə qala bilər? Nəzarətçi, yeni iman etmiş adam olmamalıdır, yoxsa qürurlanıb İblisin uğradığı eyni məhkəməyə uğraya bilər. Kənar insanlar tərəfindən də yaxşı bir insan kimi tanınmalıdır. Belə ki, iblisin qurduğu tora düşüb utandırılmasın. Cəmiyyət xidmətçiləri də ləyaqətli olmalıdır. Riyakət, şarab düşkünü, yaxud haqsız qazanca həris olmamalıdır. İman sərinə təmiz vicdanla saxlama lidırlar. Onlar da əvvəl gedən sınaqdan keçsinlər. Əgər nöqsanlar olmasa, o zaman xidmət etsinlər. Qadınlar da böyükdən ki, dilləyəqətli, ayıq və hər şeydə sadiq olmalıdırlar. Elməkçilər təkrarvaddlı olaraq ona sadiq olsun öz uşaqlarını və evlərinə yaxşı idarə etsinlər. Çünki yaxşı xidmət edənlər özləri üçün yaxşı bir mövqe və Məsih İsa'ya olan imanlarında böyük e, e, cəsarət qazanırlar. Böyük sir, tezliklə yanına gəlmə ümidi ilə bu şeylərə keyləri sənə yazıram ki, əgər geciksəm belə sən Allahın ev xalqı arasında necə həyat sürmək lazım olduğunu biləsən. Bu xalq var olan Allahın cəmiyyəti, həqiqətin dirəyi və bünövrasidir. Şübhəsiz ki, möminliyin sirri böyükdür. O cisman zühərətdə, ruh tərəfindən təsdiq olundə mələklərə göründü, millətlərə vəz oldu. Dünyada ona iman edildə izzətlə göyə çəkildi. İmandan dönük ruh aydın şəkildə deyir ki, gələcəkdə bəziləri immandan dönəcək, aldadacaq ara və cinlərin təlimlərinə qulaq asacaqlar. Bu təlimlər yalançıların küzlüyü ilə yayılır. Onların vicdanı sanki yanıq yarası kimi hissiyatını itirmişdir. Bu yalançılar evlənməyə qadağa nədir və bəzi yeməklərdən çəkin çəkindirirlər. Amma Allah bu yeməkləri iman edib həqiqəti dərk edənlərin şükürlə qəbul etməsi üçün yaradıb. Çünki Allahın yaratdığı hər şey yaxşıdır. Şükürlə qəbul edilən heç bir şey rədd edilməməlidir. Çünki hər şey Allahın kəlamı və dua ilə tədric is olunur. Məsihin yaxşı xidmətçisi, bunlara və qardaşlara öyrətsən, imanını və əməl etdiyin yaxşı təlimatın sözləri ilə qidalanaraq Məsih İsa'nın yaxşı bir xidmətçisi olarsan, Allahsız axmaq qoca qara əfsanələrindən uzaq dur. Məmnun olmaq üçün özünü yetişdir. Bədən məşqinin az faydası olur. Mömünlük isə hər şey üçün faydalıdır, çünki bunda ində və gələcəkdə həyat fəlädi var. Bu söz etibarlı də və tamamilə qəbul olunmağa layiq sözdür. Ona görə də biz zəhmət çəkir və mübarizə aparırıq, çünki ümidimizi bütün insanların, xüsusən iman edənlərin filaskarı var olan Allah'a bağlamışıq. Bunları buyur və öyrət. Gənc olduğun üçün qoy heç kim sənə xor baxmasın sözdə, həyat tərzində, məhəbbətdə, imanda, paqlıqda, imanılaran ümumünə ol. Mən gəlincə müqəddəs yazıları hamı oxumaqla, nəsihət verməklə, təəlim verməklə məşğul ol. Ağçaqallar əllərini sənin üzərinə qoyanda sənə peyğəmbərlik sözüylə verilən səndə olan ruhani ənama etnaslıqlıq etmə. Bunların hamısına səy göstərərək özünə həsr et ki, səni, sənin sənin inşafın hamı aşkar olsun özünə və verdin təəlimə qatlı ol. Bu işlərlə məşğul olmağa davam et, çünki bunu etməklə həm özünü, həm də səni dinləyənləri xilas edəcəksən. İmanlılar cəmiyyətində məsuliyyətlər Ağsaqqalla şərt danışma, ona ata kimi, cavanlara isə qardaş kimi, ağbəçəklərə ana kimi, gənc qadınlara tamamilə saf ürəklə bir bacı kimi nasihat ver. Həqiqi dul qadınlara hörmət et. Lakin əgər bir dul qadının uşaqları ya da nəvələri varsa, bunlar əvvəlcə öz ailələrinə yardım edərək müəmməniyə, yaşlı ailə üzvlərinə də haqqını verməyi öyrənsinlər. Çünki bu Allahı razı salır. Həqiqətən dul qalıb kimsəsiz olan qadın öz ümidini Allaha bağla xalanmışdır. Gecə gündüz ona yalvarmağa və dua etməyə davam edir. Keflə yaşayan dul qadın səh yaşadığı halda ölüdür. Nöqsansız olmaları üçün bu əmrləri itat xışır. Öz yaxınlarının, xüsusən ailə üzvlərinin qayğısına qalmayan insan imanı inkar etmiş və imansızdan bətərdir. Qoy bir dul qadının adı dullar siyahısına bu şərtlə yazılsın. Ən azı 60 yaşına çatmış, ərinə sadiq olmuş, ətiyə yaxşı işlərlə tanınmış olsun. Məsələn uşaqlar böyütmə müş, günahpərverlik göstərmiş, müqəddəslərin ayaqlarına yummaqla xidmət etmiş, əziyyət çəkənlərə yardım etmiş, hər yüxərlə işlə məşğul bir şəxs olmalıdır. 60 yaşa çatmamış dul qadınları isə siyahiyə yazma. Hə. Çünki cismani istəkləri, məsihə bağlılıqlarına qalib gələn kimi ərəgetmək istəyərlər. Bələcə verdikləri ilk sözdən çıxdıqları üçün mühakimə məruz qalırlar. Eyni zamanda evdən evə gəzərək tənbəlliyə öyrənərlər. Yalnız ötənbəllik deyil, lazım olmayan sözlərlə danışara, qeybət edərlər, başqalarının işlərinə burunlarını soxardılar. Beləliklə yaşa dolmamışdığı qadınların ərə getməsini, uşaq doğmasını, evini idarə etməsini, düşmənə heç bir vəhdən atmaq və fürsətini verməməsini istəyirəm. Artıq bəziləri azıb şeytanın ardınca getmişdir. İmanlı bir qadının, dul qadın yaxınları varsa, qoy onlara yardım etsin. İmanlılar cəmiyyətə belə yükün altına girməsin ki, həqiqi dul qadınlara yardım edə bilsin. Cəmiyyətə yaxşı idarə edən ağsaqqallar, xüsusən vəz və təlim işində zəhmət çəkənlər maddi və mənəvi cəhətdən təmin olunmağa layiq görülsün. Çünki müqəddəs yazıda belə deyilir: "Xırman çəkən öküzün ağzına bağlama və işçi öz haqqına layiqdir." 2 yaxud 3 şahid olmadığıda bir ağsaqqala qarşı olan etihama əhmiyyət vermə, günah işlədən ağsaqqalları hamının qarşısında məzəmmət et ki, digərləri də günah işlətməkdən qorxsun. Allahın Məsih İsa'nın və seçilmiş mələklərin önündə sənin öhdənə qoyuram ki, ayrı seçkilik salmadan, tərəfkeşlik etmədən bu təlimatlara riayət edərsən. Heç kimin üzərinə tələsərək əl qoyma başqalarının günahlarına şərik olma, özünü pak saxla. Yalnız su içməkdən vazgeç. Mədənə və tez-tez baş verən xəstəliklərinə görə bir az xərab da iç. Bəzi insanların günahları məhkəməyə düşəndən əvvəl də bəllidir. Digərlərininkisi isə sonradan ortaya çıxar. Beləcə yaxşı işlər də qabaqdan bəllidir. Bəlli olmayanlar da gizlidir, qala bilməyəcək bu voyunduruğu altında olanların hamısı öz ağalarını tam hörmətlə layiqsalsınlar ki, saysınlar ki, Allahın adına və təəliminə küfr söylənməsin. Ağalara iman etmiş olanlar isə qardaş olduğu üçün ağalarını xor baxmasınlar əksinə onlara daha yaxşı qulluq etsinlər çünki bu qulluqdan faydalananlar sevdikləri imanlılardır bu şeyləri öyrət və nəsihət ver Allah yoluna bağlılı kim ya təlimlər yayıl Rəbbimiz İsa Məsihin sağlam sözləri ilə və möminliyə uyğun təlimlə razıdaysa o adam qürurlanıb heç bir şeydən ki etmir lakin mübahisə və sözlərin mənası barədə dava yaratmaq xəstəliyinə tutulub bunların nəticəsi paxıllıq, münaqişə, böhtancılıq və bədgümanlıq pozğun düşüncəli, həqiqətdən məhrum, mömündüyü qazanc mənbəyi kimi zənn edən adamların fəlisəsi mübahisələridir. Əlindəki ilə kifayətlənərək məmnun olmaqsa böyük qazanc mənbəyidir. Çünki dünyaya heç bir şey gətirməmişik və oradan heç bir şey də götürə bilmərik. Yeməyimiz və paltarımız varsa bunlarla kifayətlənirik. Zəngin olmaq istəyənlər isə sınağa və tora düşərlər. İnsanı məhvə və halaka aparan bir çox axmaq və ziyan verici ehtiraslara batırırlar. Çünki hər gör pisliyin kökü pul pərəsliyikdir. Kimlər isə bu həvəslə immandan azıb öz özlərini sanki bıçaq soxmuş kimi çox əzab verdilər. Amma sən ey Allah adamı, bu şeylərdən qaç. Salehliyin, möminliyin, imanın, məhəbbətin, dözümün, həlimliyin ardınca gəl. İman uğrunda yaxşı mübarizə apar. Əbədi həyatı bəşkət. Bunun üçün də çağırıldı. Çağırıldın və yaxşı əqidəni bir çox bir çox şahid qarşısında iqrar etdin. Hər şeyə həyat verən Allahın və Ponti Pilatın önündə öz yaxşı qədəsinə şahadat edən Məsih İsanın huzurunda sənə tapşırıram ki, Rəbbimiz İsa Məsihin zuhurunədək Allahın əmrünə ləhkəsiz və nöqsansız irəliyyət et. Allah onu öz vaxtında zahir edəcək. O bəxtiyarlıq mənbəyi olan tək hökmüdar, uşaqların şahı və ağaların ağasıdır. Yeganə ölməzdliyə malik olan Əlçatmazın orda yaşayan odur. Onu insanlardan heç kəs görməyib və görə də bilməz. Ona izzət və əbədi qüdrət olsun. Amin. Bu dövrdə varlı olanlara buyur ki, təkəbbürlü olmasınlar və gəldi-gedər var dövlətə yoğuz və al almağınız üçün bizə hər şeyi bol-bol verən Allah'a ümid bəsləsinlər. Xeyirxahlıq göstərsinə, yaxşı işlərlə zəngin, əli ağıl olu, öz malını başqaları ilə bölüşsünlər. Beləliklə gələcək üçün özlərinə sağlam təməl olacaq bir xəzinə toplasdılar. Yəni həqiqi həyatı, həyatı bəhk dursunlar. Eğitim, itimat, sənə verilən əmanətə qoru, Allahsız boğazlıqdan və yalan yerə bilik adlanan şeyin zidd fikirlərindən uzaqdı. Bəziləri bu biliyə sahib olduqlarını iddia edərək immandan azdılar. Sizə lütf olsun. Paulun Timoteyə ikinci məktubu Giriş Havari Pauldan Timoteyə nəsihətlər Paulun vəziyyəti Timoteyə nəsihətlər çətinliklərə dözmək mənasız mübahisələrdən yayınmaq dünyanın son günləri Allahın sözünü yaymaq üçün vacib qaydalar Paulun övridiləri son istəklər salamlar xeyirdua bir məsih isadə olan həyat vədinə və görə Allahın iradəsi ilə Məsih İsanın həvarisi mən Pauldan mənə sevimli oğul olan Timoteya salam. Allah Al, ata Allahdan və rəbimiz Məsih İsadan sənə lütf və mərhəmmət və sülh olsun. Müjdəyə sadə qalmaq durmadan gecə gündüz dualarımda səni yada saldığım zaman ata babalarım kimi təmiz vicdanla ibadət etdiyim Allaha şükür edirəm. Sənin göz yaşlarını xatırlayaraq səni görməyə həsrət çəkirəm ki sevinc ilə dolum. Səndəki riyazsız imanı yadına salıram. Əvəcə nənən Lois və anan Evnikinin saxladığı bu imanı əminəm ki, sən də saxlayırsan. Bu səbəbdən sənin üzərinə əl qoymağımla Allahın sənə verdiyi ən əmalovlandırmağını xatırladı. Xatırladıram. Çünki Allah bizə qorxaqlı ruhu deyil, güc, məhəbbət və ağıllı canallı olmaq ruhu vermişdi. Buna görə Rəbbimiz barədə şahadət və etməkdən və onun uğrunda məhbus olan məndən utanma. Allahın gücü ilə müjdə uğrunda mənimlə birlikdə əzabə qatlaş. Allah bizi əməllərimizə görə deyil, öz məqsədinə və lütfünə görə xilas edir. Müqəddəs olmağa çağırır də. Zaman başlamazdan əvvəl o lütf bizə mə Məsih İsa da verilmişdi, indi isə Xilaskarımız Məsih İsanın zəhəri ilə üzə çıxdı. O ölümü yox etdi. Müjdə vasitəsi ilə həyatı və ölməzliyi aşkar etdi. Mən bu müjdə üçün növayiz, həvari və müəllim təyin olundum. Bu əzabları çəkməyimin səbəbi də budur. Amma bundan utanmıram, çünki kimə iman etdiyimi bilirəm və əminəm ki, mənə verdiyi əmanəti qiyamət gününə qədər saxlamağa qadirdim. Məsihisadə olan iman və məhəbbətlə məndən eşitdiyin sağlam sözlərdən nümunə götür. Sənə verilən yaxşı manəti bizdə yaşayan müqəddəs ruh vasitəsilə saxla. Bilirsən ki, Asiya vilayətində olanların hamısı məndən özlömdədir də, həmçinin Figel və Hermogend də bunların sırasındadır. Rəb onusi Forun ev əhline mərhəmət etsin. Çünki ədəfələrlə məni rohlandırdı, mənim zəncirləməyimdən utanmada əksinə Roma da olarkən mənə məni səylə axtarıb tapdı. Qoy Rəbb qiyamət günə ona mərhəmət etməyə imkan versin. Əfəs ta onun mənə nə qədər xidmət etdiyini sən çox yaxşı bilirsən. Məsih uğrunda əziyyətə dözmək. Sənsə ey oğlum, Məsih İsadi olan rütbədə güclən. Bir çox şahidlərin önündə məndən eşitdiyin sözləri başqalarına da öyrətməyə qadir olan sadiq adamlara həvalə et. Məsəl İsa'nın yaxşı əsgəri kimi mənimlə birgə əzaba çatlaş. Əskerlik edən insan gündəlik həyatla, bağlı işlərə sürüklənməz. Ona əmr edən zabite razı salmağa çalışar. Həmçinin yarışlara qoşulan insan da qaydaya görə yarışmazsa, başına zəfər çələngi qoyulmaz. Zəhmətke əşincinin payına məhsulun ilk bəhrəsi düşməlidir. Dediklərimə fikir ver. Rəbb söylədiyim hər şeydə sənə anlayış verəcək. Yazdığım, yaydığım müjdədə açıqlandığı kimi Davudun nəslindən olub ölüllər arasından dirilən İsa Məsih heyətində saxla. Bu müjdə namına zəncirə vurulmuş bir cinayətkar kimi əzab qatlaşır. Allah Allah onun kelamı zəngirlənməmişdir. Bu səbəbdən seçilmişlərə görə onlara da Məsiə İsa da olan xilası əbədi izzətlə bərabər nail olsunlar deyə hər şeyə dözürəm. Bu söz etibarlıdır ki, əgər onunla öldüksə, onunla da yaşayacağı, əgər dözərsək, onunla da birlikdə başa çıxacaq. Əgər onu inkar etsə, o da bizi inkar edəcək. Biz sadiq qalmasaq da, o sadiq qalacaq. Çünki öz mə təbiətinə zidd davranır bilməz. Sınaqdan keçmiş işçicə. Bunların bunları, bunları imanoların yadına sal. Sözlərin mənası barədə dava etməməyi, Allahın önündə onların öhdəsinə qoy çünki bu fayda verməz, dinləyənlərə isə is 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 ziyan vuralı. Özünü Allah sınağından keçmiş həqiqət kəlamını doğru-doğru ilə içlədən alnı açıl bir işçi kimi təqdim etməyə çalış. Allahsız boşboğazlıqdan uzaq dur, çünki belə boşboğazlıqlar insanın daha da Allahsızlığına aparır. Onların sözü irinli yara kimi yayılacaq. Himanov və Filid onların sırasındadır. Onlar deyirlər mənim artıq baş verdiyini deyərək həqiqətən azı bəzlərin imanına altı edirlər lakin Allahın atdığı möhkəmin təməli bu sözlərlə möhürlənib durur Rəb özünkiləri tanıyır və Rəbb-in adını ağzına alan hər kəs həqsızlıqdan uzaqlaşsın. Böyük bir evdə yalnız qızıl və gümüş qablar deyil, həmçinin taxta və gil qablar da var. Onlardan bəziləri şərəfli, bəziləri şərəfsiz iş üçün istifadə olunur. Beləliklə kim özünə şərəfsiz işlərdən təmizləsə, şərəfli işlər uyğun, işlərə uyğun təqdis olunmuş, sahibinə faydalı, hər yaxşı iş üçün hazırlanmış qab olacaq. Gənclə ətraflarından qaşı, təmiz ürək ilə Ərəb çağrananlarla birlikdə salihliyin, yani imana, məhəbbətə və sülhün ardından gəl. Axmaq və cahil mübahisələrindən uzaq ol. Çünki bunların dava dalaşa səbəb olmasını bilirsən. Rəbbinin qulu davakar olmamalıdır. Əksinə hamı ilə mülayim rəftar etməli, öyrətməyə qabil, səbrli olmalıdır. Ona qarşı olanlara hənimliliklə tərbiyə etməli, bəlkə Allah onlara tövbəyə imkan verəcə. Beləliklə onlar həqiqəti anlayar, ayıq ola bilərlər və istəyini yerinə yetirmək üçün onlara əsir edən İblisin torundan çıxarlar axır zamanında bunu bilki bu axır zamanda çətin dövrlər olacaq. Çünki insanlar xudubeni pul-pərəst, təkcəbürlü, məğrur, təhqir edən, valideynlərini hütaət etməyən, nankör, müqəddəslikdən məhrum, şəfqətsiz, barışmaz, vətani kə nəslini saxlamayan, rəhimsiz, yaşlığın düşməni, xain, ehtiyatsız, gürurlu olacaq. Allahdan çox kəf çəkməyi sevəcəklər. Mömin kimi görünüb bu yolun gücünü inkar edəcəklər. Bu gün adamlardan uzaq ə, dur. Bunların arasında evlərə soxulub zəif iradəli qadınlara əsir edən adamlar var. Belə qadınlar günahla yüklənmiş müxtəlif və itiraclarla sövq edilir daima öyrənir, amma həqiqətə heçsə mənallaya bilmirlər. Yanis və Yambris Musa necə izidə getdiyse, getdilərsə bu adamlar da eləcə hiliqə təzd get gedirlər. Onlar düşüncələrə pozğun, imanlarının sınaqdan keçməmiş insanlar da, amma daha irəli gedə bilməyəcəklər. Çünki Yanislə Yambrisin axmaqlığı kimi bunların da axmaqlığını hər maşəcə görəcək. Kimə tez son öydülərsə, mənim təlimimi, davranışımı, məqsədimi imanımı, səbrimi, məhəbbətimi, dözünmümü Antakya'da, Konya'da, Alistrada başıma gələn təqibləri, çəkdiyim əzabları diqqətlə izlədin. Nə gördü təqiblərlə qatlandım. Amma rəmenə bunların hamısından hilasətdən Məsih isada möminliyə yaraşan bir həyat sürmək istəyənlərin hamısı təqibə məruz qalacaq. Amma pis adamlar və saxtakarlar aldadıb aldanaraq getdikcə daha bətər olacaqlar. Sən isə öyrəndiyin və güvəndiyin əşeylərə sadiq qal. Çünki bunları kimlərdən öyrəndiyini bilirsən. Müqəddəs yazıları uşaqlıqdan bilirsən. Onlar Məsih İsa'ya olan iman vasitəsilə sənə xilas gətirən hikmət verməyə qadirdir. Bütün müqəddəs yazılar Allahdan ilham almış və təlim, məzəmmət, islah, salihlik tərbiyə üçün faydalıdır. Beləcə Allah adamı bacarıqlı olub hər yaxşı iş yükün təşviq edilsin. Müqəddəs yazıların səlahiyyəti Allahın sözü Müqəddəs Ruhdan ilham alan vəhdir. Timofey Müqəddəs kitabında girişdə yazılır. Müqəddəs yazıların bəziləri insana yalnız insan düşüncəsi və sözlərindən ibarat kimi gəlir. Məsələn, Vaiz kitabında, müqəddəs kitabda izaha edilən ahvalatlarda və Korənlərdə 1:7-12-dəki ailələrdə ancaq Allah uca məqsədləri və planları ilə bağlı məlumatlara bəşəriyyətə şifa olaraq açıqlayarkən sözlərini qələmə alan adamın bütün bəşəri bacarıqlarından, məsələn, yazı bacarıqlarından fərqi fərdi təcrübədən və araşdırmalarından faydalanın. Vaiz 1:12, Luka 1:14dən faydalanın və bunların Müqəddəs Ruhun rəhbərliyi altında qaydaya qoyulmasını təmin edir. Buna görə müqəddəs yazılan hamısı Allahdan ilham olan vəhidlər və hamısı Allahın səlahiyyətli sözləridir. Qələmə alınan sözlərin Allahın öz sözləri olmasını təsdiq edən Müqəddəs Ruhun ilhamlandırıcı gücüdür və əlaqədar qeydlərə bax. Həmçinin Allahın insanlara öz sözlərini yazdırmasının yeganə məqsədi yerinə yetirilməsi vacib olan əmrlərə göstərmək deyil. Müqəddəs yazılar bəzən insana dünyanın həqiqətləri haqqında məlumatlandırır bəzən yaxşılığa və səlihliyə qaytarır, bəzən keçmişdəki hadisələrin xatırlanmasını təmin edir, Allah yolu ilə getməyinin əhəmiyyətini xatırlanmasını təmin edir. Bəzən də atılacaq addımlara necə olunması ilə əlaqədar müdrikliyi öyrədir. Ən nəhayət müqəddəs yazıların məqsədi insanın öz zəyi ilə Allahı necə razı salacağını bildirmək deyil, insana Allaha güvənən, ona ibadət edən və onu sevən bir şəxs olmağa gətirməkdir. Allahın vədirlərlə ölüləri müvahakimə edəcək əsə İsa'nın önündə onun zəhoru və paşahlığının haqqı üçün sənə buyururam ki, Allahın kəlamına vəz edəsən. Hansı vaxt olursa olsun ha, hazır olasan, insanlara tam səbirlə təlim öyrədərək məzəmmət xəbərdarlıq və nəsihət verəsən. Çünki elə bir zaman gələcək ki, sağlam təlimə dözməyəcəklər, qulaq oxşayan sözlər eşitmək üçün ətraflarına öz etiraslarına uyğun müəllimlər toplayacaqlar, qulaqlarını həqiqətən döndərəcəy, əfsanələrə meyl göstərəcəklər, amma sən hər vəziyyətdə ayıq ol, əzaba, qatla, müjdəçilik işini yerinə yetir, öz xidmətinə tam aməl et. Çünki qanım artıq içmə təqdim təqdimi kimi, içmə təqdimi kimi tökülmək üzrədir. Artıq ayrılma zamanım gəldi. Mən yaxşı mübarizə aparmışam, yolumu sona çatdırdım, imanı saxladım. İndi salehli tacımın üçün hazırdır ədalətli hakim olan rəbi qiamət günü ona mənə yalnız mənə deyil onun zəhoruna can atanların hamısına verəcək. Şəxsə rəcalar və salamlar. Yanıma tez gəlməyə çalış çünki demə indiki dövrün sevdi üçün mənə tərk edib salonika getdi. Crescent Galatiya, Çizixə, Dalmatiya getdi. Yazlı Luka yanımdadır. Marka da götürür özünə, özünlə gətir. Çünki o etdiyim xidmətdə mənə adam etdirə. Cihikə isə Efesə göndərdim. E, Troasda Karpunun yanında qoyduğum yapıncını, kitabları, xüsusən yazılı dərələri də gələndə gətir. Misqiyar İskəndər mənə çox pislik etdi. Rəb ona amellərinin əvəzini verəcəksən də ondan özünü gözlə. Çünki söylədiklərimizə gedicəklə zid getdi. Mən ilk dəfə Dafeylonda heç kim mənə tərəf dəstək çıxmadı. Amma məni tərk etdi. Qoy onlara günah sayılmasın. Lakin Rab tövəmə gəlib mənə güc verdi ki bəz mənim vasitəmə tağmayalan edilsin və onu bütün millətlər eşitsin. Mən ə, aslanın ağzından xilas oldum, rəb mənə hər cür pis əməldən qurtaracaq və öz səmavi paşahlığı üçün xilas edəcək. Ona əbədi olaraq izzet olsun. Amin. Priski Layla, Akelaya Ak və Onisiforun evlilinə salam söylə. Eras Koref də qaldı. E, Trofim isə xəstə halda, Milyetdə qoydum. Çalış gəyə qışdan əvvəl gələsən. Evul Pudent, Lin, Klavdiya və bütün bacı qardaşlar sənə salam göndərir. Rəb sənin ruhuna yar olsun. Sizə lütf olsun.